Salyan Olimpiya kompleksində keçirilən Novruz şənliyində nümayiş olunan sərgi idmançıları və pəhləvanların çıxışları, rəssamların əl işləri maraqla qarşılanıb. Rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov qeyd edib ki, xalqımız Ruzi Bərəkət bayramı olan Novruzu bütün təzyiqlərdən qoruyaraq bugünümüzə gətirib çıxarıb. İndi bu bayramın UNESCO səviyyəsində qeyd edilməsi hər kəsdə böyük qürur hissi doğurur, deyən Natif, bunun dövlət başçısı və Heydər Əliyev fondunun fəaliyyətinin nəticəsi olduğunu bildirib. Novruzun personajları olan Kösa, Keçəl və Bahar qızın çıxışları Novruz əhval-ruhiyyəsini daha da artırıb. Rayonun musiqi kollektivlərinin nəğmələri, salyan aşıqlarının ifaları bayram tədbirinə şıxlıq qatıb. Novruz bayramı ilə əlaqədar ucada da şənlik.